Ermənistan Silahlı Qüvvələrinin Dağlıq Qarabağda mülki əhaliyə qarşı törətdiyi növbəti terror hadisəsindən 23 il ötür. 1992-ci il yanvarın 28-də Ağdamdan Şuşaya uçan Mi-8 mülki vertolyotu ermənilər tərəfindən Xankəndi istiqamətində vurulub. Hadisə nəticəsində əksəriyyəti qadın və uşaqlardan ibarət 41 sərnişin və 3 ekipaj üzvü ümumilikdə 44 nəfər həlak olub. 23 il öncə həmin olayı yalnız hərbi reportyor Vahid Mustafayev an lentə ala bilmişdi. Gördüyünüz bu kadrlar ANS-in Qızıl Fondundandır. Bir növ itirmişdilər, bilmirdilər necə hərəkətləsinlər. Bəziləri özünü xilas etmək üçün vertolyotdan atırdılar özünü aşağıya. Orada çox böyük bir məsafə var idi. Sözsüz ki, onlar artıq yerə çatanda onların ürəkləri bağır çatdıb ölürdülər. Ondan sonra biz hadisə yerinə gələndə gördük ki, heç bir adam orada sağ qalmayıb. Sözsüz ki, bu hərbi sursat daşıyan vertolyot deyil idi. Bu mülki aviasiyaya aid olan bir vertolyot idi. Orada ərzaq malları və insanları, sadəcə olaraq bir pasajirləri bir nöqtədən o bir nöqtəyə aparırdılar.